bizim çox çətinliyimiz var. O çətinlik də bir növ yola bağlıdır. İkinci məktəbin olmamasına bağlıdır. 27 ev var idi, onun 9-u qalıb, köçü. Məktəb olmadığına görə, xəstəxana olmadığına görə, yol olmadığına gedib Göytəpədə yaşayır. Bu kətlər, təzə vaxtlar hamısı torpaq alıb, borcuna, xərclə, kreditlə hər bir 5-6 sotika torpaq alıb, köçüb çıxıb gedik. Söhbət Cəllabat rayonunun Ağbulaq kəndindən gedir. Kənd sakinləri illərdir ki, yol problemindən əziyyət çəkirlər. Ağbulaq kəndi dağ və meşə massivində yerləşdiyi üçün buranın payızı və qışı olduqca yağıntılı keçir. Yolun narahat olması isə vəziyyəti daha da çətinləşdirir. Sakinlər rayon mərkəzinə çatmaq üçün hər gün 7 kilometr yolu böyük əziyyətlə qət edirlər. Məsələ ilə bağlı Cəlləbat rayonu icra hakiməti başçısının kənd inzibati ərazi idarəsi üzrə nümayəndəsi Rövşən Mirzə bildirib ki, sakinlərin probleminə xəbərdardırlar və həllə istiqamətdə işlər gedir. Mövcud problemlə bağlı deyə bilərəm ki, həmin kəndə çəkilmiş yol uzun illərdir təmir olunmur. Kəndlər arası yolun bərpasının investisiya planına daxil edilməklə yenidən qurulması nəzərdə tutulur. Ümid edirik ki, Cəlləbadın Ağbulaq kəndinə tezliklə asfalt çəkiləcək və sakinlərin yol problemini nəhayət öz həllini tapacaq.